tərzinlə fərqlənmək istəyirsən? Yoxsa həyatı ritimli yaşamaq? Bəlkə hər şeyi öz axarına buraxmaq? Yaxşısı əyləncənin dadını çıxarmaqdır. Ah, bu gəncliyi həyəcanı. İndi onları reallaşdırmağın tam vaxtıdır. Baku Electronics-də gəncliyi həyəcanı başlayır. 1-8 fevral tarixlərindən 50% endirim və 18 ayda hissəli ödəniş imkanı səni gözləyir. Baku Electronics-ə gəl, gəncliyi həyəcanına sən də qoşul.